Ömrünün cəmi 21-ci baharını yaşamış şəhid minamyotçu İbrahimli Kənanın mayın 28-də doğum günüydü. Rayonun Şiləvəngə kəndində dünyaya göz açmış Kənanın növbəti doğum günü yaxınları, rəsmi qurumun nümayəndələrinin və ictimaiyyət nümayəndələrinin iştirakı ilə xatirə günü kimi qeyd olunub. Tədbirdə iştirak edənlər şəhidin ev muzeyini ziyarət edib. Kənan oxuduğu təhsil müəssisələrindəki kimi hərbi xidmətdə də seçilməyi bacarıb. Xidmət boyu peşəkar minamyotçu kimi fəaliyyət göstərib. Qeyd edək ki, Kənanla birgə döyüşən qardaşı Ayxan da vətən qazisidir. Bugün Kənanın 24 yaşı tamam olur. Əziz gündə doğulub, bizim üçün həmişə bayram olardı 28 may günü, istiqlaliyyət günü. Deyərdik ki, həm ad günündə bugün doğulubsan, həm də milli bayramımızdır. Allah bütün şəhidlərin analarına, valideynlərinə səbir versin, dözüm versin. Allah bütün şəhidlərə rəhmət eləsin, şəhid ailələrinə də səbir versin, qazilərimizə can sağlığı versin, Qarabağ torpağında iştirak etmiş bütün hərbi heyətə öz minnətdarlığımı bildirirəm. Bugün minnətdar gündür ki, dövlətimizin müstəqilliyi günüdür. Bir də ki, şəhidimiz İbrahimli Kənanın doğum günüdür, biz onu qeyd edirik. İbrahimli Kənan müharibənin ilk günlərindən döyüşlərə qatıldı. Füzuli, Cəbrayıl, Xocavənd torpaqları uğrunda döyüşlərdə iştirak elədi və Hadrut yaxınlığında döyüşlərdə şəhid oldu. Mən fəxr edirəm ki, Kənan kimi qardaşım olub. Allah onu rəhmət eləsin, o dünyasını versin, cəmi qazilərimizə də Allah şəfa versin. İlqar Mustafayev, Gizabdurrahmanov, Dünya TV.